Hörmətli izləyicilər, kanala abunə olmağı, videonu bəyənməyi və şərhlər bölməsində öz fikirlərinizi qeyd etməyi unutmayın. Yaşasın Ali Baş Komandan, eşq olsun Müzəffər Azərbaycan ordusuna. Vətənin suverenliyi, ərazi bütövlüyümüz uğrunda şəhid olanlara Allah rəhmət eləsin. Fransanın Le Monde qəzetinin Xankəndindəki reportyor yazır ki, Şuşadan gələn yaralılarda əsasən güllə və bıçaq yaralarıdır. Özü də avtomat və ya karabin yox, tapança güllələrinin yaraları. Onun sözlərinə görə bu deməkdir ki, Şuşa şəhəri birbaşa təmas döyüşündə, əlbəyaxa döyüşlərdə azad olunub. Yəni, xüsusi təyinatlarımız tiqranoidlərlə şir kimi vuruşublar. Hücum zamanı azərbaycanlılar döyüş meydanında yaralı və ölü qoymayıblar. Özləri ilə dağa, şəhərə qaldırıblar. Dəniz səviyyəsindən 1400-1800 metr yüksəklikdə olan, alınmaz qala sayılan Şuşaya xüsusi təyinatlılarımız gecə saatlarında Daşaltı kəndi və Qəribəli kəndi tərəfindəki meşəlikdən daxil olublar. Düşmənin 4 postunu məhv edəndən sonra köhnə qalanı və türməni ələ keçirən əsgərlərimiz düşmənin hücumlarını dəf edərək şəhərdəki plastarmı genişləndirməyə başlayıblar. Şəhərin yanındakı xüsusi təyinatlı qruplar isə Xankəndi Şuşa yolunu nəzarətə götürüblər. Noyabrın 3-dən 4-dünə keçən gecə şəhərə girən xüsusi təyinatlılarımız 2 sutka döyüşüblər. Zirehli texnikası, topsuz, aviasiyasız. Noyabrın 6-sında, axşam saatlarında ordumuzun motoatıcı hissələri özlərini çatdırıblar. Noyabrın 7-sində şəhər düşməndən təmizlənib. Düşmənin bir neçə əks hücum cəhdi heç bir nəticə verməyib. Şuşa belə azad olundu. Var olsun vətən!